keçdi ay kızım. Biz getdik dünənki məhkəmədən ümidimiz sona çatandan sonra gəldik ki bəlkə insan hüquqlardır. Səminə xanım bizi qəbul edir. Yenə deyirəm son ümidim idi ki bəlkə respublikada bir məmur tapa biləmişdik. Gəldik bura hardasa yenə də deyirəm qəbul eləmədilər. Yenə şey bizim səlahiyyətimiz daxilində mən başa düşə bilmirəm. Axırı dedim ay kızım o insan hüquqları bir belə bina, bir belə bina boşdur. Hüquqlarımızı deyin görək nəyə nəyə verim, nə deyim? Nəyə deyim? Eləcə də yola saldılar, yazın verin. Heç kim bilə bilmiş ki, benim bir şöbə müdür, iki vicim, qeyb axmaq da böyle, belə bir uşaq. Belə bir uşaqlar qəbul elədi, heç də. O, hər yer ərzəmizi yazın, verin, nəyə baxa bilərik, nəyə baxa bilmərik. Bizim səlahiyyətimiz daxilindədir. Səlahiyyəti daxilində olanlar da bunlardır, gəlib burada bir şey istəyirlər. Döyüb öldürüflər, səlahiyyət daxilində olanlar da döyüb öldürüflər orada. Ondan da yazıq ərzə, bundan da yazıq ərzə, bilmirəm bizim. Bilmirəm, mən heç kimə belə son ümidim də burada çatmıyor. Yenə də deyirəm, mən hər dəfə deyirəm, indi də deyirəm. Mən ana kimi özümə nifrət edirəm. Özümə də yazığım gəldi balama da. Mən niyə burada doğulmuşam, ay qızım? Mən niyə burada doğulub, bu balanın da burada doğulmuşam? Mən bir yer tapa bilmirəm, başa sala bilmirəm ki. Nə olar yer durum? Bir yer durum. 11 uşağı salıbsınız, ora şərliyib salıbsınız. 11 uşağın titrarist uşağın yanına bir tank tapın, bir klaviyot koyun, bir avtomat koyun. Mən hara gedirəm, hamısı deyir bilir. Kimi məktublardır? Hardasa biz siz nə deyirsiz? Görüşə bildinizmi? Kimlə görüşdünüz? Kim qəbul elədi? Məlumat sizə gəlmişdi. Yəni bu məqamlardan artıq yerlər onların